Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Buyurun, bu da sizə badam buran resepti. Videoda açıq-aşkar hamısı görünür. Yəni ki, reseptin də altından paylaşaram. Yenə də nəsə başa düşməsəz, yorumlarda yazın. Çalışaram ki, sizə cavab verim. Badam buranın xəmiri nə şərtdir, ən əsası. Druj yanmamalıdır. Produktlar hamısı komnatlı temperaturada olmalıdır. Videoda açıq-aydın hamısını göstərmişəm. Biraz videonu tezləşdirmişəm ki, işte bu siz hamını görəsiniz. Bax, hamını açıq-aydın özüm çəkmişəm videonu. Yarısında 100-qa çəkib. Bundan əvvəl də sizə paylaşdım. İçini doldurmayını, xəmirini göstərdim. Cırılmır dediniz, cırılır. Çoxu deyir, xəmir cırılır, nədəndir? Xəmiri hər şeyi düzgün eləsən, yumurtası isti olmalıdır. Otaq şəraitində. Bu Elmira ananın reseptidir. Təşəkkür edirəm Elmira anaya resept üçün. İçlikdə, yəni burada hamısı görünür. Bax, tərəzidə hamını görünür. Hil dedilər mənə, hil şeydir, kardamon, rusca kardamon. Mən yenə də sizə reseptini paylaşaram. Yağdakı alpiyski karovka, mən həmişə ondan istifadə eləyirəm. Hamısını sizə dedim, razmersiz